Salam dəyərli izləyicilər, evimizin tikintisi və təmiri zamanı harda bahalı materiallardan və harda ucuz materiallardan istifadə etmək lazımdır? Gəlin bunu aydınlaşdıraq. İlk olaraq qeyd edeyim ki, evimizin görünməyən tərəflərində mütləq şəkildə bahalı materiallardan, görülən tərəflərində isə nisbətən ucuz materiallardan istifadə etmək olar. Bəs harda bahalı materiallardan istifadə etmək lazımdır? İlk olaraq hər şey təməldən başlayır. Armaturlarımız doğru ölçüdə və keyfiyyətli olmalıdır. Beton keyfiyyətli olmalıdır. Santexnik materiallar keyfiyyətli olmalıdır, elektrik materialları keyfiyyətli olmalıdır, hidroizolyasiya keyfiyyətli olmalıdır, kafel yapışdırıcı və hamarlayıcılar keyfiyyətli olmalıdır və son olaraqsa damın izolyasiyası çox keyfiyyətli olmalıdır. Bunlardan qətiyyən qaçmaq olmaz. Əgər xərclərimizi azaldacaqsa, harda azalda bilərik? Nisbətən daha ucuz bizə başa gəlsin. Çılçıraq və bəzi aksesuarlar var ki, burada xərcləri azaltmaq olar. Daha nisbətən ucuz kafeldən istifadə etmək olar, nisbətən ucuz aboydan istifadə etmək olar. Daxili qapıların bahalısı yox da nisbətən ucuzundan istifadə etmək olar. Məhz bu həllər sizin doğru smeta çıxartmağınıza və doğru tikinti və təmir prosesini icra etməyinizə sizə birbaşa köməkçi olacaq.